yoxdan var eylədi dünyanı Allah. Torpaq ilə sudan yarattı insan. Hər cür neymət bəxş eylədi Allah. Etmədi şükür, ancaq mən deyə öyündü insan. Yalnız özün üçün ibadət et buyurdu Allah. İbadət nədir? Ancaq pislik eylədi insan. Arxasınca danışma dostun, düşmənin. Quyusunu qazma, sənə yaxşılıq edənin. Paxıllıq hissini qəlbindən tut uzaq. Kirlətmə əlin, kiməsə qurma tuzaq. Haramdan, içkidən, qumardan uzaq dur. Xanımına hörmətlə yanaş, xeyirlisi budur. Hardasa yetim gördün, oxşa könlünü. Çalış yardım eylə, sevdir özünü. Ey insan, bax bu cür olsan ısla, günahlarını əhv edər, cənnət bəxş edər Allah. Ancaq insan anlamadı Rəbbini, dayanmadı, səhv üstə etdi səhvini. Dedi hələ tezdir, bir gün düzəldərəm əməlimi. Qocalanda qılaram namazı, verərəm sədəqəni. Oruç nədir? Hələ yeyim, içim, edim keyfimi. Hələ gəncəm, ölüməyə çox var, çıxaram əvəzini. İnsan unutdu bu dünya fanidir. Ölüm gəldim deməz ki, anidir. Günlərdən bir gün ilan sancdı insanı. Yanında heç kim yox idi, zəhər yayıldıqca yanırdı canı. Uca Allah yardım et, deyə əl açdı göylərə. Canıma qıyma, rəhm eylə, yalvarırdı Rəbbinə. Uca və mərhəmətli Allah şifa ihsan eylədi. Yarasına mərhəm oldu, bütün acıları dindi. Peşiman olub tövbə etdi insan. Yenə də əhv etdi uca yaradan. Uca Allah, varlığına min şükür. Yaralasalar da insanlar, sən sağaltdın ürəyimi. Yıxmağa çalışdı həyat, sən buraxmadın əlimi. Hər zaman sən dəstək oldun, irəllətdin Ayşəni. İnsanlar tək bilib, təhlədikcə məni. Rabbim, kör idilər, arxamda görmürdülər səni. Ey insan, sən də yalnız Allahdan o kömək. İnsan versə minnətdir, verməsə zillət. Varlıya deyil, Allaha et səcdə. Allahdır yetirən, qula qul olma məncə.